20 aprel tarixindən etibarən karantin müddətinin uzadılması ilə bağlı operativ qərargahın tibbi qərargah hissəsi olaraq icbari tibbi sığortası dövlət agentliyi, təbib və digər tibbi deməli bizim tibb sahəsinin təşkilatları, Səhiyyə Nazirliyimiz birlikdə müraciət hazırlayırıq və böyük ehtimalla biz gedişatı kontrol altında saxlamaq üçün epidemioloji statistik nəticələrə əsaslanaraq müraciət edəcəyik və kontrollu bir şəkildə karantindən çıxmaq həmçinin mövcud karantin rejiminin uzadılması ilə bağlı belə bir müraciət olacaqdır və karantin rejimindən çıxmağın qaydaları da bu müraciətdə öz əksini tapacaqdır. Onu da xüsusi vurğulamaq istəyirəm ki, karantin rejimindən biz tədricən çıxdıqdan sonra belə xəstəliyin necə gedəcəyi aparacağımız epidemioloji statistik təhlillərin nəticəsindən asılı olacaqdır və o statistik təhlillərin daha doğrusu nəticəsindən asılı olaraq biz hansı tədbirləri görəcəyik, buna da o zaman qərar verəcəyik. Belə ki, tədbirlərin yenidən sərtləşdirilmə ehtiyacını belə bir ehtimalı da unutmamalıyıq. Məhz bu baxımdan da belə bir ehtiyacın yaranmaması üçün, təkrar sərt karantin tədbirlərinə keçməməsi üçün tədricən keçməliyik və qeyd etdiyimiz kimi yaxın bir il ərzində həyat tərzimizi dəyişməli və bütün qaydalara əməl etməliyik, hansı ki bu qaydalar da önümüzdəki günlərdə hazırlanıb təqdim olunacaq operativ qərargaha və təsdiqləndikdən sonra sizə qərargah tərəfindən açıqlanacaqdır.